Əfsanə. İdman, həm də sakitçilik və rahatçılıq. Bugünləri biz Dreamland-dəyik və Dreamland-də bu xüsusiyyətləri özündə birləşdirən bir avtomobili test drive etmişik. Bu nə avtomobilidir? Bu hansı avtomobildir? Çoxlarınız artıq bilirsiniz. Bilməyənlər isə gəlin gedək sizə göstərim. Bu hansısa bir İtaliyalının səhəri ola bilərdi. Amma bugün biz İtaliyada deyilik. Bugün biz Bakı şəhərindəyik və Bakı şəhərində Dreamland-də növbəti avtomobil icmalını təqdim etmək istəyirik sizə. Bu isə Maserati Levante S-dir. She's calling my phone like I'm locked up, non-stop. From the plane to the fucking helicopter, yeah. Cops pulling up like I'm giving drugs, nah. I'm a pop star, not a doctor. Bitches calling my phone like I'm locked up, non-stop. From the plane to the fucking helicopter, yeah. Cops pulling up like I'm giving drugs, nah. I'm a pop star, not a doctor. Bugün biz az öncə qeyd etdiyim kimi Maserati Levante S çəkirik və Maserati Levante S əslində bir çoxlarımıza əsl İtalyan avtomobili kimi təqdim olunur. Bu, bəli, əsilli İtaliyadır. Amma məsələ burasındadır ki, bu avtomobil Metis-dir. Bu avtomobilin atası İtaliyandır, anası Nemes-dir, babası Amerikalıdır, nənəsi isə yenə də bəlkə də İtaliyadandır. Bu avtomobil Fiat konserninə aiddir. Fiat konserninə aid olduğu üçün bu avtomobil Ghibli platformasına yığılıb. Ghibli platforması isə, bilmirsiniz sizə deyim, köhnə Chrysler C300-lərin üzərində yığılıb və bu avtomobil də dolayı yolunan hardasa həm Mercedes var, həm Amerika avtomobillərinin detalları var, həm İtaliya görünüşü var, idmanı var və s. Avtomobil haqqında sizə detallı məlumatları verəcəm. İstəyirəm ki, sizi avtomobillə yaxından tanış edim. Amma bugün gördüyünüz kimi İtalyan üslubunda geyinmişəm, qırmızı rənglərə üstünlük vermişəm. Amma bu əsli İtalyalı olmadığı üçün gedim əynimi dəyişim. Məncə belə daha yaxşıdır. Az öncə qeyd etdiyim kimi, bu avtomobil əsl İtaliyalı deyil. Bu avtomobil sanki bir Metis-dir və bu Metis hər bir ölkədən, hər bir subbrenddən, hər bir brenddən özünə məxsus əlavələri özünə götürüb. Avtomobilin eksteriyerində və interiyerində, avtomobilin detallarına diqqətlə baxsanız, görəcəksiniz ki, doğrudan da burada bir neçə avtomobilin vəhdəti var. Hansı avtomobillərin vəhdətləridir? Mən bunu sizə ardı-ardıcılıqla deyəcəm. Bu avtomobil ilə dizayna baxanda elə bil ki, İtaliyalı bir neçə qocaman dizayner yığılıblar harasa bir, deyək ki, bir Paperoni restoranına və Paperoni restoranında axşam bir-biri ilə söhbət edərkən bu avtomobilin dizaynını çəkiblər. Əfsanəvi, sırf İtaliya üslubuna, İtaliya belə deyək də, bir dizaynla məxsus olan bir avtomobildir. Bu avtomobildə eksteriyer baxımından, eksteriyerdə hər şey İtaliyalıdır. Amma salonunda Alman əlamətləri var və Amerika əlamətləri var. Təklif edirəm ki, avtomobilə daha geniş baxmaq üçün biz çıxaq daha biraz geniş meydançaya və daha geniş meydançada avtomobillə sizi daha yaxından tanış edeyim. Gəl. Əziz və hörmətli izləyicilərim, baxın, bizim artıq gəldik biraz geniş meydançıya ki, avtomobili sizə hər tərəfdən təqdim eləyəm, hər tərəfdən sizə göstərəm. Bu avtomobilin az öncə qeyd etdiyim kimi dədə-baba qaydasına yığılıb, əsl İtalyan dədə-baba qaydasına yığılıb, ancaq eksteriyeri. Məsələ burasındadır ki, mən böyük təəssüf hissi ilə vurgulamaq istəyirəm ki, bu avtomobil yan tərəfdən və bir neçə detal hissələr ön tərəfdən bu avtomobil təsvir olsun ki, Çin istehsalı Haval və Geli-nin oxşarı. Çox təəssüf edirəm buna görə. Görəsən, İtaliyalılar həmin o restoranda oturanda, həmin o düşüncələr və eskizlər çəkəndə nəyə baxıb düşünüblər və yaxud da əksinə, bəlkə Geli Haval bunu avtomobildən götürüb, o artıq qərar sizindir. İnternetdə yazsanız Geli Haval 2020 görəcəksiniz. Bu avtomobildə olan bütün məsələlər, bütün detallar hamısı çox maraqlıdır və çox qeyri-adidir. Bu avtomobildə bir vacib bir problem var məndən ötürü. Bu ən böyük problemlərdən biridir mənim üçün. Bu
avtomobilin parogu çox yüksəkdədir. Amma damı çox alçaqdadır və sən avtomobilə tam da rahat otura bilmirsən. Biraz yəni nə ola bilər avtomobil yəsin məndən biraz boyda hündür, doğru rahat addımını atır və rahat otura bilir. Bu bir məsələdir. İkinci bir məsələ ən çox sevdiyim detal baxım budur. Ramkasız qapılardır. Çox möhtəşəm. Deyəsən, heç bir rəqibində, heç bir sinif yoldaşında belə bir ramkasız qapı yoxdur. Ramkasız qapıların olması isə bu, təbii ki, sportdan xəbər verir. Bu avtomobilin birbaşa konkurentləri, birbaşa rəqibləri, daha doğrusu bir rəqibi var ki, o konkret bunun rəqibidir. O, Porsche Cayenne-dir. Mən internetdə bu avtomobilin görüntülərini qoyanda, siluet şəklini qoyanda, hamı mənə yazdı ki, bu Porsche Cayenne-dir. Bu Porsche Cayenne-dir. Bu Porsche Cayenne-dir. Çünki doğrudan da Porsche Cayenne-in demək olar ki, kopyasıdır. Əsl kopyası, yəni haval, jeli falan dedi, o kopya deyil. Amma Porsche Cayenne-dən konkret kopyadır. Və avtomobilin ümumi görünüşü Cayenne-dən çox balaca görünə bilər, amma Cayenne-dən çox böyükdür. Deyin biləsiniz. Damın daha aşağıda olması və parogların biraz da yuxarıda olması bu avtomobil ondan nisbətən balaca görünür həcm baxımından, amma əksinə böyükdür. Avtomobildə növbəti ən çox sevdiyim məqam nədir? Mən hər zaman deyək ki, gözəl geyinməyi sevirəm və geyinmə fikir verirəm. Avtomobildə oturduğum zaman hər zaman mənim ayaqlarım bu paroqlara batır. Həmişə. Burada gördüyünüz kimi paroq tam bağlanır və heç vaxt bura palçıq olmur. Bu avtomobilin sahibinin bu avtomobildən qabaq hansı avtomobil olub desəm, deyəcəksiniz ki, necə yəni o avtomobildən bu avtomobilə keçəsən və yaxud da nəsə, məncə o düzgün seçim eləyib. Çünki o gəncdir, o gənc yaşlarındadır və o avtomobili ona hələ ki lazım deyildi. Bəlkə 55 yaşından sonra ola bilərdi ki, o lazım olsun, amma hələ ki lazım deyildi, buna bu dəqiqə bu avtomobil lazım idi. Bu avtomobil isə Bentley Mulsanne idi. Bu avtomobilin sahibi bu avtomobildən öncə Bentley Mulsanne sürücü ilə gəzib və daha sonra istəyib ki, bu avtomobili daha da drive olsun və drive olması üçün seçib özünə məhz Maserati Levante S versiyasını. Maserati Levante 3 motor benzindir. Çox etibarlıdır. Deyilənlərə görə, indi mən tam Maserati bu çox nadir avtomobil olduğu üçün çox etibarlı avtomobildir deyilənlərə görə. Transmissiyası, yəni karobkası və birbaşa mühərriki. Avtomobildə belə deyim sizə, avtomobil biraz qorxaq avtomobildir. Yəni, açığını sizə deyim, yəni, məndən soruşsanız Porsche Cayenne yoxsa Maserati Levante S, mən deyərəm Porsche Cayenne, çünki Porsche Cayenne bundan daha sürətlidir, Porsche Cayenne bundan daha bahalıdır, yox, yeri gəlmişkən, Porsche Cayenne demək olar ki, eyni qiymətdir. Amma eyni qiymətdə siz daha aşağı keyfiyyətli maşın əldə edirsiniz. Maşın çöldən çox keyfiyyətlidir, amma bir məqam var ki, dəhşət keyfiyyətsiz bir məsələsi var. O da nədir? O da avtomobilin salonudur. Avtomobilə oturduq. Salondan çox güclü Amerika iyisi gəlir. Niyə? Çünki buna bax. Lük yoxdur. Yaxşı, buranı bura da dəyməyək də. Saat, yəni saatdır da, belə Maserati saatı. Ekrana bax. Ekranı bir sən hara qoyurlar? Deyim sizə, başlayaq. Ford'un bütün modellərinə. Daha sonra gedirik Dodge'un bir neçə modelinə, Jeep'in bir neçə modelinə. Buna bax, buna bax. Bunu harada görmüşsünüz, düzünü deyin. Harada görmüşsünüz bunu? Komentarilərdə yazın. Bunu görmüşsünüz, bizən harada? 2003-ün çeşkasında. Buna bax, bu nə daxı qurban olum sizə. Neyse, getdik. Səsi qəşəkdir, ləzzət eləyir. Yəni, bax, yəni bomba səsi var maşının. Avtomobildə bir çox əlamətlər köhnə Mercedes-in əlamətləridir. Bir çox əlamətlər indiki Tesla-nın əlamətləridir. Çünki Tesla da bilirsiniz Mercedes bazasında. Mercedes də bir var. Yəni orada çox böyük bir istoriya, tarix var. Bu milçəyi mən boğacam. Bu milçək burada 2 gündür fırlanır. Bu milçəyi burada avtomobildə deyək ki, bu panel priborlar konkret köhnə üslubda yığılan priborlardır. Yəni Mercedes-in deyək köhnə üslubunda ortada bort kompüter var. Bort kompüter gördüyünüz yəni həmin o dediyim kimi Ford filan o avtomobillərdə yığılan bir avtomobildir. Avtomobilin səsi məni valeh edir. Maseratidir. Maserati həqiqətən də səs ilə, avtomobilin səsi ilə hər kəsi valeh edib. Eşitdiniz nə edir?
Motor Ferrari, termo sistemi Ferrari, transmisiya Ferrari, hər şey Ferrari-dir. Bilirsiniz niyə? Çünki bu Ferrari ilə birlikdədir. İçərisi salonu nə qədər aşağı səviyyəli bir salon olduğunu biz görürük. Təəssüf edirəm ki, belədir. Amma bu belədir. Mən istəməzdim ki, avtomobil sahibi 100 min eurodan çox pul versin bu avtomobilə, amma avtomobil salonu püskündə olsun. Baxmayaraq ki, bu avtomobilin içərisində şüşələr iki qatdır və Maserati kolonkalara, yəni içərdəki səs sisteminə səsi ötürən, motorun səsini salona ötürən bir funksiya var. Amma bu funksiya mənə xoş deyil. Mən əslində istəyirəm ki, çöldən daha çox səs gəlsin. Bax. Bu avtomobildə sport avtomobillərinə xas olan bir xüsusiyyətlər var. O xas olan xüsusiyyətlərin bir neçəsi, misal üçün, bax, idarə etmədədir. Baxın, indi hal-hazırda çox asta bir sürətlə gedirəm. Diqqətlə baxın. Mənim avtomobildə məsəl üçün bir dənə belə eləyirsən, yadına düşür ki, etmək lazımdır. Belə eləyirsən, yadına düşür ki, etmək lazımdır. Buna baxın. Hər bir situasiyadan çıxa biləcəksən. İdman xüsusiyyətlərinə xas olan növbəti məqam odur ki, yadınızda isə biz Porsche Panamera test drive etmişdik. İşə salma start-stop düyməsi sol tərəfdəndir. Yəni avtomobili dediyim kimi avtomobil daxil olub həmin işə salmaq üçün olan bir funksiyadır. Biz öyrəşmişik ki, Maserati bir möhtəşəmlikdir. Maserati bir fantastikadır. İçəridə bunu bağlasan, bunu bağlasan, inanın səmiyyətmə, elə belə oturmusan hansısa deyək ki, təzə Dodge-larda və ya təzə hansısa bir Amerika istehsalı avtomobildə. Doğrudan da çox pis görüntü bəxş edir adama. Mən hələ indiyənə kimi bu avtomobildə karbon çoxluğu olan qədər görməmişim heç bir başqa avtomobildə. Heç birində bu qədər karbon yoxdur. Çox karbon var. Hər bir detalda, hər bir elementdə karbonlar var və çox gözəldir. Bu avtomobildə zəhləm gedən, avtomobildən nifrətlə yanaşdığım növbəti bir məqamı sizə göstərmək istəyirəm. Baxın, əziz izləyicilər, avtomobilin sürətlər qutusu çox maraqlı, çox qeyri-adidir. Diqqətlə bura baxın. Mən avtomobilə oturdum. Avtomobilə oturan kimi, avtomobili öyrəşmişik ki, belə atırıq, keçir. Yox, burada düymə var, düyməni basmalısan. Düyməni basırsan, birinci qartmalısan, dartırsan, bu gəh bura keçir, gəh neytrala keçir, gəh drive-a keçir, gəh parkovka, gəh reverse-ə keçir, gəh dala keçir, gəh qabağa keçir. Bəs deyin, adam olun da. Özə görən avtomobil yəsə avtomobildə nəyə qulaq asır? Avtomobil yəsirə bilir ki, avtomobil əsli italyandır, amma biz ona indi deyəcək ki, əsli italyalı deyil. Yəni, Adriano Celentano! Ona qulaq asmaq, yəni, nə deyim valla. Məni bu Maserati-də ən çox əsəbləşdirən detal nədir? Siz təsəvvür edin ki, avtomobil idarə edirsiniz, avtomobil sürürsünüz və avtomobilə səs vermək istəyirsiniz. Sizcə ilk ağlınıza gələn hara olar? Bura məncə də düzdür, buradan səs. Bura yox. Bura bort kompüteri dəlilmək üçündür, cruise control dəlilmək üçündür. Səsi burada arxadan verirsən. Yadınıza gəlir? Yadınıza gəlir haranın məqamıdır bu, haranın detalıdır bu. Bəli, Mercedes. Mercedes salamlayırıq buradan. Təsəvvür eləyin ki, bagajı açmaq istəyirsən. Bagajı adətən hardan açarıq? Ya buradan, ya buradan, ya haradansa. Bagaj buradan açılır, dostum. Təsəvvür eləyirsən. Bir dənə bagajı aç da oradan. Gözlə gəlirəm. Haradadır, bagaj buradadır. Hə, Maserati deyə bu, qadan alam. Hə, nəysə. Çox adam elə bilir ki, bu Alicantardır. Amma bu Alicantar deyil. Bu, İtaliyada bir dəri istehsal edən bir şirkət var. Çox keyfiyyətli qara parçadır. Amma Alicantar deyil. Çox keyfiyyətli deyə gəlmişkən Alicantardan daha keyfiyyətlidir. Bu avtomobil hətta Bentley Bentayga-nı satışda keçə bilib. Bentley-dən daha çox satılıb bu. Və bu onun göstəricisidir ki, bu daha əl çatan avtomobildir. Daha tələb olunan avtomobildir. Avtomobildə mühərrikin önündəki radiator barmaqlıqları deyirlər. Yəni reşotka zaslonkalarla çalışır. Sürəti deyək ki, 80-dən sonra və sport rejimdə onlar açılırlar ki, mühərrik nəfəs ala bilsin və bu da o deməkdir ki, yenə də idmana aid olan bir detaldır. Avtomobil 4 çəkəndir. Avtomobilin 4 çəkəndir, amma daimi 4 çəkən deyil. İstədiyin halda dəyişə bilərsən. Bilmirsən, bu avtomobili harda qulluq elətdirəsən, bu avtomobili ehtiyac hissələrini hardan tapasan, çox çətindir bu avtomobilə qulluq etmək. Bu avtomobil o qədər qorxaq avtomobildir ki,
Çox qorxaq avtomobildir. 1-dən 2-yə keçənə qədər avtomobil özünü çox ehtiyatla aparır, çox qorxur. Yəni demək olar ki, birinci pillədə sən heç nə eləyə bilmirsən avtomobillə. Məsələn, svetoforda dayanmısan, kim nəsə gəlib yanına bir dənə məsəl üçün Cayen. Yəni sən Cayenin ne bilməyəcəksən. Bu avtomobildə artıq ruslar buna svirçok deyirlər. Yəni avtomobil 2017-ci ilin avtomobilidir. Bu avtomobilin yiyəsi Bentley Mulsanndan düşən adamdır. Ay Maserati. Bentley Mulsanndan düşən adam düşüb bu maşını sevib alıb bu maşını. Bu maşının yiyəsi İtaliyaya gedib bu maşına baxmaq üçün. İtaliyaya gedib maşına baxmaq üçün. Gedib bəyənib. Amma nəticədə nə alır? Çöldən İtaliyalı, içərdən deyim Amerika. Sonra mənə deyirsiniz ki, əsəbləşmə. Bunu mən nətən əsəbləşməyim? Bu 100 min evrodan üstünə 130 min evro pul verirsən. Nə sən buna 130 min evro pul verirsən? Buna verirsən 130 min evro. Yoxsa buna? Bir dənə gözlə, zəng gəlirəm bu maşının yəsinə, bir dənə gözlə. İndi hal-hazırda avtomobilin sahibinə zəng gəlirəm və avtomobilin sahibinə bir neçə sualım olacaq. Avtomobilin sahibinlə danışmaq istəyirəm. Salam qardaş, necəsən? Əleyküm salam, sən necəsən? Sağ ol, brad, salamlaşılıq olsun. Sənə bir sual verim. Sən bu avtomobili almamışdan öncə getmişsən İtaliyaya, baxmışsan, bəyənmişsən. İtaliyaya gedəndə və Maseratiyə baxanda sən bu salondakı bu səs küyləri eşitmişdin? Yox, yəni bu idi, amma cırıltı falan söyləndən sonra oldu. Əmələ gəldi elə, hə? Sənin bundan qabaqdakı avtomobilində neçə min probek var idi? Yəni Bentley Mulsanndə nə qədər yürüş var idi? Mən onu satanda 37 min probek var idi. 37 min probekdə belə səslər var idi maşında? Belə səs əllə yığılma maşınlarda çoxunda olur səs. Amma Bentley-də yox idi səs. Bentley-də olmaz da. Olsa da belə, yəni bu şəkildə, yəni belə səviyyəsi çıxmır. Lənət eləyir adamla şəkildə səs. Oldu, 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 oldu. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Maserati avtomobili özünü bir araydanca belə qazana bilərdi da ki, yəni budur da. Yekun olaraq onu demək istəyirəm ki, mən bu avtomobilə 130 min euro vermərəm. Heç bir halda 100 min euro da vermərəm. Bu avtomobilin qırmızı qiyməti 50 min eurodur. Ondan o tərəfə deyil. Şərhlərinizdə yazacaqsınız ki, Maseratidən artıq bilirsən, İtaliyadan artıq, yəni artıq da bilirəm, o yanda keçirəm. Sonra, sonra. Mən belə fikirləşirəm, mənim fikirlərim belədir. Test Drive by Elvin Mardanov idi. Hər kəs təşəkkür edirəm izlədiyiniz üçün. Bundan sonra test edəcəyim avtomobilə yaxınlaşıram. Videonun sona qədər izlədiyinizə görə təşəkkür edirəm hər birinizə. Bugünləri biz Dreamland-də idik. Dreamland-də böyük təşəkkürlər düşür. Çox möhtəşəm bir ərazidir və düşünürəm ki, biz bundan sonra Dreamland-dən xahiş eləyəcək ki, biz çəkilişlərimizin çoxsunu elə məhz bu məkanda eləyək, çünki buranı çox sevdim. Dreamland bildiyiniz kimi Azərbaycanda ən premium, ən lüks, ən səviyyəli bir məkanlardan biridir. Bir daha təşəkkür edirəm Dreamland-ə, çox sağ olun. Dostlar, kanalımıza abunə olmağı unutmayın. Kanalımızı izləməyi unutmayın. Çünki bax belə ekskluziv avtomobilləri, lüks segmentinə aid olan avtomobilləri biz sizə təqdim etməkdə davam edəcəyik. Instagram səhifəmizdə də izləməyi unutmayın. Şərhlərinizi yazın. Şərhləriniz vacibdir. Amma şərhlərinizi yaxşı yazın. Pis şərhlər yazmayın. Başa düşdünüz məni? Pis şərhləri yazsanız dedim də nə edərəm. Tez Drive by Elvin Mərdanov. Sağ olun, salamat qalın.